İrəvan üç tərəfli bəyanatın şərtlərini yerinə yetirməlidir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Telegram kanalında yazıb. Onun sözlərinə görə İrəvanın əlində Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli bəyanatlar var ki, bunlar da regionda sülh və qarşılıqlı hörmətə əsaslanan siyasi və praktiki yol xəritəsi sayılır.